Salam, hər vaxtınız xeyir olsun. Efirdə yeniliklərdir. Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan da istifadə etməklə sutka ərzində atəşkəs rejimini 22 dəfə pozub. Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosu Azərbaycanın regionlarda turizmin inkişafı, təşviqi və idarə olunması üçün yeni bir qurum təqdim edib. Bu qurum Azərbaycan Respublikasının daxilində destinasiya menecment təşkilatlarının yaradılmasına əsaslanır. Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosu tərəfindən təqdim olunan destinasiya menecment təşkilatları milli səviyyədə təşkilatlar, yerli səviyyədə dövlət sektoru, özəl sektora və ictimaiyyət arasında birbaşa əlaqələr quracaq. İlk destinasiya menecment təşkilatlar mövcud turist informasiya mərkəzləri əsasında dövlət müəssisəsi kimi fəaliyyət göstərəcək. Uzun müddətli perspektivdə isə destinasiya menecment təşkilatlarının Azərbaycan Turizm Bürosunun filialları olaraq yaradılması potensialı araşdırılacaq. Yeni qurum Bunun təqdimatında vurğulanıb ki, ehtiyac və imkanlar təhlilinə əsasən ilk destinasiya menecment təşkilatları ofisləri Quba və Qusar rayonlarını əhatə etməklə Qubada və Şəki, Qax, Balakən rayonlarını əhatə etməklə isə Şəkidə qurulacaq. Uzun müddətli perspektivdə hədəf Azərbaycanın güclü turizm potensialına malik bütün bölgələrində destinasiya menecment təşkilatları ofislərinin fəaliyyətinə nail olmaqdır. Destinasiya menecment təşkilatlarının ümumi məqsədi Azərbaycanın uzun müddətli davamlı iqtisadi inkişafı və marketing istiqamətlərini idarə etmək, əlaqələndirmək, təşviq etmək və idarə etməkdir. Bu baxımdan destinasiya menecment təşkilatlar öz fəaliyyətinin həyata keçirilməsində turizmlə bağlı dövlət sektorunun, özəl sektorun və icmanın müvafiq nümayəndələri ilə əməkdaşlıq quracaq. Tədbirdə həmçinin qeyd olunub ki, destinasiya menecment təşkilatlarının yaradılması yerli iqtisadiyyata daxil olmaların, yerli iş yerlərinin və gəlirlərinin, həmçinin yerli investisiyaların artmasına, sosial-mədəni gücləndirməyə, yerli icma və turistlər üçün təkmilləşdirilən xidmətlərə, ətraf mühitin mühafizəsinə dəstək göstərəcək. Azərbaycan xalqının tarixinə 1992-ci ilin fevralın 25-dən 26-sına keçən gecə Xocalı faciəsi kimi daxil olub. Bu faciə illər keçsə də unudulmayacaq və Azərbaycan xalqının qan yaddaşına yazılacaq. Ötən gün Quba rayon Tarix Diyarşünaslıq Muzeyində Xocalı faciəsinin 27-ci il dönümünə həsr olunan tədbir keçirilib. Tədbirdə muzey əməkdaşları ilə yanaşı Quba rayon icra hakimiyyət aparatının, ombudsman aparatının Quba regional, Quba Turizm və İnformasiya Mərkəzlərinin nümayəndələri, həmçinin təhsil müəssisələrinin müəllim və şagird kollektivləri iştirak edib. Tədbiri ilk olaraq muzeyin direktoru Məryəm Hacıyeva açıb və Xocalı qurbanlarının xatirəsi bir dəqiqəli sükutla yad olunub. Bir dəqiqəli sükutdan sonra Xocalı faciəsindən bəhs edən film izlənilib. Xocalıda erməni təcavüzkarlığının insanlara verdiyi fiziki cəzaları nə bəşər tarixi görmüşdü, nə də Azərbaycan. Görünməmiş müsibətlərindən biri olan Xocalı faciəsi heç kəsin yaddaşından silinməyib. Qışın şaxtalı günündə ayaqlanan, başaçıq çöllərə düşən Xocalı sahiblərinə imdad diləyən yalvarışlı baxışları dilindən, dinindən, irqindən asılı olmayaraq hansı insanı kövrətməz? Film göstərisindən sonra muzeyin elmi işçisi Məltəm Məlik Məmmədova məruzə ilə çıxış edib. O, öz məruzəsində Xocalıda baş verən hadisələrdən danışaraq qeyd edib ki, 1992-ci il fevralın 26-sında Ermənistan hərbi birləşmələri 7000 əhalisi olan Xocalı şəhərində genosid aktı həyata keçirib. Bu genosid nəticəsində 613 nəfər öldürülüb, 1000 nəfər müxtəlif yaşlı, dinç, sakin aldığı güllə yarasından əlil olub. Faciə baş verən gecə 1275 nəfər dinç sakin girov götürülüb. Onların 150-sinin taliyi indi də məlum deyil. Yaranan siyasi qeyri-sabitlikdən yararlanan Ermənistan xarici hərbi yardımlardan istifadə edərək Dağlıq Qarabağda döyüş əməliyyatlarına başladı. Xocalı şəhərində Azərbaycan əhalisinə qarşı görünməmiş soyqırım törədildi. Tədbirdə çıxış edən ombudsman aparatının Quba regional mərkəzinin rəhbəri Bəhruz Əfəndiyev bildirib ki, bütövlükdə Azərbaycan xalqına qarşı yönəldilən Xocalı soyqırımı öz ağla sığmaz qəddarlığı və qeyri-insani cəza üsulları ilə bəşər tarixində bir vəhşilik aktıdır. Bu soyqırım eyni zamanda bütün bəşəriyyətə qarşı tarixi bir cinayətdir. Qeyd olunur, bu cinayət insanlığa qarşı törədilmiş ən ağır cinayətlərdən biridir və
Birleşmiş Milletler Teşkilatı tarafından kabul olmuş genosid cinayeti alametleri hakkında konvensiyonun konvensiyada tespit olunmuş tüm alametler bu cinayette var. Öyle ki bu evvelceden planlaştırılmış milli mensubiyetine göre insanları kütle bir şekilde kırılmasıdır. Quba rayon icra hakimiyyəti aparatının nümayəndəsi Anar Məmmədov öz çıxışında diqqətə çatdırıb ki, zaman keçdikcə erməni vandallarının xalqımızın başına gətirdikləri faciələr unudulmur. Çünki bu tarix Azərbaycan xalqının qan yaddaşına əbədi yazılıb. Sonrakı çıxışlarda da Xocalı faciəsi və bu faciənin bəşər tarixinə yazılan ən qanlı faciə olduğu diqqətə çatdırılıb. Həmin erməni hərbi qüvvələri, erməni millətçiləri və Sovet ordusunun həmin 66-cı alayı Xocalı tarix səhnəsindən silməyə başladılar. Çıxışlardan sonra məktəblilərin təqdimatında şeirlər və səhnəcik göstərilib. Güllələrin səsindən od tutdu, aləm yandı, tənha qaldı Xocalı, kömək edən olmadı, dağıldı şəhər bütün. Ondan əsər qalmadı. Sizin qisasınızı alınsın gələr. Hanı bu dünyada ədalət hanı? Nə günər qoyar mı insan insanı? Azərbaycanın tarixinin qanlı bir səhifəsidir. Biz xalqın nümayəndələri, yəni bugünkü gənc nəslin nümayəndələri bu qanlı hadisələri heç zaman unuda bilməz. Bugün torpaqlarımızın 20% işğal altındadır. Yəni o torpaqlarda baş verən müsibətləri, işğal nəticəsində olan hadisələri gənc nəsil xatırlamalıdır. Yəni, bugün yaşı az olmasına baxmayaraq bu hadisələrdə onlar iştirak eləməyirlər. Biz bu hadisələri yaşatmaqla onların, demək olar ki, hafizəsində daimə canlandırırıq ki, erməni qəsbkarlarının bizə qarşı elədiyi müsibətləri, faciələri, yəni, heç zaman unutmasınlar. Avropa şirkətlərinin əksəriyyəti atmosferə karbon qazı buraxılmasını azaltmaq istəmir. Hərçənd onların 80% iqlim dəyişikliklərini biznes üçün təhlükəli amil hesab edirlər. Xarici kütləvi informasiya vasitələri xəbər verir ki, illik tədqiqatlar zamanı aparılan sorğunun nəticələrinə görə qarşısına iqlim hədəfləri qoyan şirkətlərin yalnız 1/3 hissəsi 2025-ci ilədək dövrə aid ekoloji proqram hazırlayıb. Cari ildə karbon qazı tullantıları haqqında informasiyaların açıqlanması layihəsi tədqiqatında 23 ölkədən 849 şirkət iştirak edib ki, onların məcmu tullantılarının həcmi təxminən 2,3 milyard tondur. Karbon qazı tullantıları haqqında informasiyaların açıqlanması layihəsinin Avropa üzrə idarəçi direktoru Steven Teppe regionun biznes segmentində ekoloji informasiyanın yayılmasını müsbət qiymətləndirib. Belə ki, hazırda karbon qazı tullantıları haqqında informasiyaların açıqlanması layihəsi siyahısının yarısı ən yaxşı ekoloji göstəricilərə malik olan Avropa şirkətlərindən ibarətdir. Sorğuya cəlb olunmuş şirkətlərin 1/3 hissəsində karbon qazı tullantılarının artdığı və 53%-ində hələ də iqlim hədəflərinə nail olunmadığı göstərilsə də, onların 58%-i 2018-ci ildə tullantıların həcminin azaldığını bəyan ediblər. Ümumilikdə karbon qazının atmosferə buraxılması 85 milyon ton azalıb və bu Avstriya kimi ölkənin illik çirklənmə həcminə bərabərdir. Onu da qeyd edək ki, karbon qazı tullantıları haqqında informasiyaların açıqlanması layihəsi beynəlxalq qeyri-kommersiya təşkilatı kimi ətraf mühitin çirklənməsini öyrənir və şirkətlərin təqdim etdikləri informasiyanın dolğunluğunu qiymətləndirir. Bu rolların ekoloji risklərlə bağlı məlumatlı olması və idarəçiliyi, həmçinin ətraf mühitin mühafizəsi üzrə liderliyə dair qabaqcıl təcrübələr daxildir. Karbon qazı tullantıları haqqında informasiyaların açıqlanması layihəsi, habelə şirkətləri və hökumətləri zərərli qazların atmosferə buraxılmasının azaldılması, su ehtiyatlarına qənaət edilməsi və meşələrin qorunması üzrə də stimullaşdırır.
Çinli alimlər Cənub qutbu üzərindəki atmosferin tətbiqi məqsədi ilə lidar ölçü sistemi quraşdırıblar. 35-ci Çin Antarktika ekspedisiyasının üzvləri bu günlərdə Zhongshan qütb stansiyasına fluoresin natriumlu Doppler lidarlarının ölçü sistemlərinin quraşdırılmasını və testləşdirilməsini başa çatdırıblar. Sinhua agentliyi xəbər verir ki, qurğunun sayəsində ilk dəfə paralel şəkildə Cənub qütbü üzərindəki atmosfer mezopauzasının üst qatındakı temperaturu və 3 ölçülü külək sahəsini ölçmək mümkün olacaq. Bununla da bu cür müşahidələr zamanı baş verən qüsurlar aradan qaldırılacaq. Azərbaycan MDB məkanında ekskursiya turizminin 3 ən yaxşı istiqamətindən biri sayılıb. Turstat Analitika Agentliyi Rusiya turistlərinin ekskursiya turları, istirahəti və səyahətləri üçün MDB ölkələrinin ən yaxşı ekskursiya istiqamətlərinin reytingini tərtib edib. Ekskursiya turizmi bələdçilərin müşahidəti ilə mədəni maarifləndirici turları və ekskursiyaları nəzərdə tutur. Turstatın məlumatına görə MDB ölkələrində ekskursiya turizmi bir il ərzində 3 milyondan çox ekskursiya səfərini və turunu əhatə edir. MDB-də ekskursiya istirahəti üçün 3 ən yaxşı istiqamət Belarus, Qazaxıstan və Azərbaycandır. Reyting ekskursiya turları və internet sorğu bazarının tədqiqi nəticəsində əldə olunan məlumat əsasında tərtib edilib. Turstatın məlumatına görə MDB ölkələrinin 7 günlük ekskursiya turu orta hesabla 500 min dollara başa gəlir. Konde Media prodüser şirkəti Azərbaycan haqqında növbəti filmini lentə alıb. Bu dəfə aparıcı Natasha Konde ölkəmizin şimal-şərq rayonlarında olub. Ребята, всем привет, всем здравствуйте, рада вас видеть. Вот я не опять, а снова приехала к вам в любимый, дорогой сердцу Баку. Səyahətinə Xızıdan başlayan aparıcı qeyd edib ki, heyrətamiz qızılı-qırmızı çalarlı landşaftı bu rayonun digərlərindən fərqləndirir. Maraqlıdır ki, turistlərin bir çoxu və hətta yerli sakinlər də paytaxtın birbaşa yaxınlığında olan bu möcüzəvi Mars sayağı peyzajlar haqqında məlumata malik deyillər, deyə o vurğuluyub. Sonra çəkiliş qrupu Quba və Qusarda olub. Filmdə bu rayonların görməli məkanlarından, dağlardakı yaşayış məntəqələrindən, Xınalıq kəndinin tarixindən ətraflı bəhs edilir. Filmdə çoxlu maraqlı təbiət peyzajları, məscidlər, tarixi abidələr, yerli sakinlərlə söhbət zamanı çəkilmiş kadrlar var. Tamaşaçılar qiymətlərlə, Anıq kəndindəki qədim məscidlə tanış olmaq, həmçinin aparıcının təhlükəli dağ yollarında hansı təhlükələrlə üzləşdiyini görmək imkanına malik olacaqlar. Konde Media Azərbaycanın digər rayonlarında da çəkilişləri davam etdirəcək. Filmin prodüseri və rejissoru François Condedir. Böyük mavi çuxur, Mərkəzi Amerika ölkələrindən Belizin ərazisində yerləşən böyük sualtı dəliyidir. Böyük mavi çuxur Mərkəzi Amerika ölkələrindən Belizin ərazisində yerləşən böyük sualtı dəliyidir. Bu çuxur Belizdən 70 kilometr uzaqlıqda Lighthouse sualtı qayalarının mərkəzində yerləşir. Çuxur UNESCO-nun Dünya Mirasları siyahısında Beliz sualtı qayalarının qorunması sisteminin bir hissəsidir. Bu çuxur Belizdən 70 kilometr uzaqlıqda Lighthouse sualtı qayalarının mərkəzində yerləşir. O dairəvi formada olub diametri 318 metrdir. Alimlər bu çuxurun buz dövründə təxminən 153 min, 66 min, 60 min və 15 min ilə əvvəl dəniz səviyyəsinin aşağı olduğu dövrdə bir mağara olaraq yarandığını, yavaş-yavaş dəniz səviyyəsinin yüksəlməsi ilə sular altında qaldığını və təzyiqə tab gətirməyən mağara tavanının çökməsi ilə meydana gəldiyini deyirlər. Bu zamanlar Maya sivilizasiyasının bir hissəsi olan bölgənin yerli xalqı bu açıqlamanı qəbul etsə də, mağarada yaşayan tanrıların insanlardan inciyərək oranı tərk etməsi nəticəsində tavanın çökdüyünə inanırlar. Tanrıların bölgəni tərk etdikdən sonra bəlaların artdığını söyləyən xalq böyük mavi çuxura hələ də bir mənbə kimi istəyiş edirlər. Bəziləri isə gecələr çuxurun gümüşü rəngdə olduğunu deyirlər. Böyük mavi çuxur UNESCO-nun Dünya Mirasları siyahısında Beliz sualtı qayalarının qorunması sisteminin bir hissəsidir. Çuxur elm adamı Jacques-Yves Cousteau tərəfindən dünyada məşhurlaşıb. O, buranı dünyanın ən yaxşı 5 dalğıc ərazisindən bir adlandırıb. 1971-ci ildə çuxurun qrafikasını çəkmək üçün öz gəmisini buraya gətirib. 1997-ci ildə çuxurun dərinliyini ölçən Cambrian fondu onun 124 metr olduğunu söyləyib. Çatdırmaq istədiyimiz yeniliklər bunlar idi. Sağ olun, sağlıqla qalın.